Mətbə buna salam, xuda qalasa, birinci telefon nəyət yana gəldi ki, yurt qurbanları deyil. Salam aleyküm, yaxşınızı, sağlık yaxşınız. 12.28-dən şu aksiyamızda qalıb buldun. Telefonla nəyət yana buldun. 12.28-də bir haqqanı yeməkən, nə oldu, neçə ki oldu, böyle ötkənləm aytıb etsiniz. 12.28 haqqanı yeməkən, birinci mərtəşə. Telefon tutuldu. Sağ olun, salamət olun. Faydalanıb durun. Davulmaz olun. Bir daha xudaq alasa ikinci amatör iştirakçımızdan sağ olasın. Ən göstərdik. Salam əleyküm. Yaxşısınız? Şükür. 2-də. Neçə oldu bu kanallar? Nə oldu bu? Təəssüratla aytıb etsiniz. Üzüm bitmədim lakin. Yengilə sağa buldu. Ballarıma rəhmət. Həmməsi üçün. Bayramlar izlə. Hava həmmə gətəsə yətəmə. Maşıqlarım həmməsi yaxşı. Başqa nə vərə qarağında. Həmməsini içə lüks. Taza, tazalık yaxşı. Başqalarınkində nələrdə oturasın gəmirdi o. Şunə tez gələdi. Rəhmət. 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 Sağ olun, sağ olun. Böyle tavsiye edersin. Sağ olun, sağ olun. Bu bakalası yine 4. Galip olan aksiyonumuz. Esselamu aleyküm. Yansımsız. 2.8'den yok edanlandınız. Şu aksiyon galip oldunuz. 2.8'e bir trekleriniz var mı? Haydi besleyiniz. Bir formuna, kıskırınla faydalanın. Şöyle yaparsın. Rahmet, sağ olun, salamet olun, muhafayla baktım. Bakalım, 5. kalıbımız yanına geldik. Selamun aleyküm, yaxşısınız, sağlıklarınız yaxşısınız. 12.28'den aksiya kalıbına yalanınız, telefonlarımız. Ey, rahmet. Sağ bulunla, sularım salamat bulunla. Hemşe işlerinizde Ahmet, Rivaçlı mən. 324. yıl, bu da bir Ahmetli yıl boğuy. Yine Allah kalesef. Başlanışında amatlı buldu. Ulayım akırına bir amatlı buğuy. Sizlere bir tülek mütüleyim ben. Sağ olun, selam et. Hürmetli abone olalım. Suda kalası yine 6. amatlı iştirakçımızdı. Kalıbın yanına geldik. Esselamu aleyküm. Yaxınızın. Sağlıklarınız yaxınız. Yine aksiyonumuzda kalıbın ayrandı. Süpürümüz otuz aldınız. Bunun 2.8'e bir tülekleriniz olsa aytıp etez. Şişenin yazı, şişenin yazı var. Şimdi bana şişenin yeri bir kez devre ötün. Yaxınız. Sağ olun, selam et. Selamun aleyküm, yaxşısınız. Aksiyamızda şu kalıp buldunuz. 12.28'de. 12.28'de trekleriniz var mı? Murat versiniz. Hala işler damat. Doğru da. Taksistan listesine bereket. Yengil hamalardan onlar da yasak. Abonatlarımız suda kalasa 8. kalıbımız yanına geldik. Yine telefon tapşıratımız. Yine telefon aksiyonumuzda kalıp bulduğunda. 12.28'e bir trekleriniz var mı? 12.28 için rahmet. İşlerinizde ruhu açın. Sağ olun. Selamet olun. Abonatlarımız suda kalasa yine 9. telefonun kalıbının yanına geldik. Yine tapşıratımız. Selam aleyküm. Selam aleyküm. Yaşınız sabah. 12.28'de aksiyada kalıp buldunuz. 12.28'e trekleriniz varsa ayıp edin. 12.28'den benemez. Kızım faydalanan ekan hazır telefon et hazır okuşqa getdi təşəkkür edirəm zavuşnı okuşda. Apa telefon podar getdi la telefona tutman çox faydalanğanım üçün dedi 12.28-ə rəhmət getdi. İşləriniz bundan da rəzana olsun. Klientləriniz bundan da çox olsun. Həmişə Ahmet. Hörmətli abunəçilərimiz, xuda qalaza görüb durğanlarınızı 9 dənə telefonla tapşırdıq. Axırğı telefonumuz axşamam telefon durardı işin nömrə görgən bolsanız işin nömrəni telefonu 3-ik 10 minutdə indi ofisdə qoyamız. Gəlib özə ekiblər, azı 9 dənədən tapşırdıq. Həmməyinizə Ahmet, bundan ki yenə oyun boladı. Aksiyamızda qatnaşınlar, 12.28-də telefon etinlər. Nə odunuz şu? 12.28-də telefon etib qatnaşıb, sizlərəm üçünlük telefonla alıb ötəyərinlər. Nə odunuz şu? Bu, ikinci sucu 3-4-5 əli köp boladı. Mündə nəsimiz, tamam bombidi aksiyamız. Kanalımızda yengi bolsanız, abunə bop qoyunlar. Videolarımıza bir-bir like basıb qoyamız. Həmməyizə Ahmet, sağ salamət qorunma, kengi videoda görüşkəcə.